Salam əziz dəyərli izləyicilərimiz və müştərilərimiz. Bu günlər sizi Hövsan Levəngi deyilən ərazidən 118 nömrəli məktəbin yaxınlığından salamlayırıq. 203 kvadratlıq torpaq sahəsi olan 3 otaqlı mansardlı həyət evimizdən sizi tanış edəcəyik. Qaz, işıq, su hamısı var. Həyətə rahat maşın daxil olur. Evimiz yerdən kürsülüdür əziz dəyərli izləyicilərimiz. Kombi sistemində kimi var. Evimiz koridor sistemində əziz dəyərli izləyicilər. Daxil olan kimi sol tərəfdə hamam tualetimiz yerləşir gördüyünüz kimi. Sağ tərəfdə mətbəx hissəmizdir əziz dəyərli izləyicilər. Sağ tərəfdə geniş zalımız yerləşir əziz dəyərli izləyicilər. Sol tərəfdə bir otaq yatağımız. Sol tərəfdə isə bir yataq otağımız. Keçək evimizin mansardı ilə də tanış olaq. Gördüyünüz kimi kombisinə kimi var. Bu da evimizin mansardıdır, əziz dəyərli izləyicilərimiz. Mətbəx hissəsi, hamam tualeti. Əziz dəyərli izləyicilərimiz, bu evimizin qiyməti 90 min manatdır. Real alıcıya sahibi tərəfindən endirim olunacaq. Alanı da satanı da Allah xeyrini versin.